28 ildir Xocalı şəhəri 2 saylı məktəb paytaxta fəaliyyət göstərir. 44 günlük vətən müharibəsində qazandığımız zəfər nəticəsində çox yaxın gələcəkdə böyük qayıdış olacaq və Xocalı məktəbində də uzun illərdən sonra şagirdləri dərsə səsləyən zəng çalınacaq. Mən 4-cü sinifdə oxuyuram. Arzum odur ki, mən 5-ci sinifimi Xocalıda oxuyum və orada da məzun olum. Mən Xocalı şəhərindənəm, lakin Xocalını heç zaman görməmişəm. Mənim ən böyük arzum Xocalıya dönməkdir. Mən Xocalıya dönüb təhsilimi orada davam etdirmək istəyirəm. Bu arzu tezliklə gerçək olacaq. Çünki ərazi bütövlüyümüz bərpa edilib. Xocalı 2 saylı tam orta məktəbi də 28 illik fasilədən sonra yenidən şagirdlərini və müəllimləri Xocalıda qarşılayacaq. Hələlik paytaxtda fəaliyyət göstərən məktəbin 200-dən çox şagirdi Xocalını görməyib. Çünki onlar məcburi köçkün ailəsində dünyaya göz açıblar. Sərt gəldi fevralın 26-sı, alqana qərq oldu bulaqlarda su. Qəfildən quruldu bir yurdun yası, bir kəsə çatmadı səsim Xocalı. Məktəbdə demək olar ki, hər gün Xocalı faciəsindən, həmin gecə xalqımızın başına gətirilən müsibətlərdən danışılır. Müəllimlərin əksəriyyəti həmin faciənin canlı şahidlərdir. Amma onlar indi rahatdır. Çünki 44 günlük vətən müharibəsində ordumuz tarix yazdı. 30 ilə yaxındır həsrətində olduğumuz torpaqlar azad olundu. İnşallah da öz müəllim kollektivimizlə gedəcəyik Xocalıya, öz Xocalımızda dərsimizi uşaqlarımıza keçəcəyik. Biz o faciəni heç vaxt unutmamalıyıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Bir arzumuz var indi, Xocalıya qayıdaq, bu şagirdlərə Xocalıda dərs keçək. Sentyabrın 15-də Xocalıda uşaqları qarşılayaq, yenidən ora getmək, orada yaşamaq üçün can atırıq. Qayıdaq gedək. Gözəl şəhərimizə, Xocalı şəhərimizə və bizim orada şəhid olan igidlərimizin, körpələrimizin, qocalarımızın, qarılarımızın hamısının necə qanı o torpağa tökülübdür. Biz o torpağın üstündə gəzək və onların qanı yerdə qalmasın ki, artıq biz qayıtmışıq. Neçə-neçə məzunlar yola salan Xocalı məktəbinin şagirdləri hər il ali məktəblərə qəbul imtihanında yüksək nəticələr göstərir. Bundan sonra isə hər kəsin təkamalı var. Doğma Xocalıda səylə çalışıb, ölkəm üçün savadlı, vətənpərvər övladlar yetişdirmək. Kərəm Ələsgərov, Əjdər İbrahimov, Aynur Etibar qızı, ATV Xəbər.